Azərbaycan Prezidenti İlham Əliyev minimum aylıq əmək haqqının artırılması haqqında sərəncam imzalayıb. Azvijinas xəbər verir ki, minimum aylıq əmək haqqının məbləği 2017-ci ilin yanvarın 1-dən 116 manat müəyyən edilib. Bundan əlavə Azərbaycan Prezidenti İlham Əliyev əmək pensiyalarının sığorta hissəsinin indeksləşdirilməsi haqqında sərəncam imzalayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılıb ki, 2016-cı il üzrə istehlak qiymətlərinin indeksinə uyğun olaraq 2017-ci ilin 1 yanvar tarixinə bütün növ əmək pensiyalarının sığorta hissəsinin artırılması təmin edilsin. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə fərdi uçot sistemində fərdi hesabların sığorta hissəsinin toplanmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirmək tapşırığı da verilib. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Qeyd edək ki, Azərbaycanda indiyədək minimum əmək haqqı 105 manat olub.